Teatr Xadimləri İttifaqında ilk Azərbaycan Profesional Qadın Müğənnisi Seri Xalq Artisti Şövkət Məmmədovanın 120 illik yübileyinə həsr olunmuş elmi praktik konferans keçirilib. Konferans Teatr Xadimləri İttifaqının 120 illik yübileyi çərçivəsində baş tutub. Giriş sözünü İttifaqın sədri Azərbaşa Neymətov açaraq bildirib ki, bu tarix təkcə Şövkət xanımın yaşı ilə deyil, həmçinin Azərbaycan incəsənətini, mədəniyyətinin, o cümlədən də teatrının adı ilə bağlıdır. O qeyd edib ki, Şövkət Məmmədova çətin, olduqca gərgin, problemli həyat yaşasa da heç vaxt sınmayıb. Azərbaycan mədəniyyətinin Rusiyada, Gürcüstanda, Pribaltika ölkələrində təbliğ olunmasında əvəzsiz zəhməti olub. Əməkdar incəsənət xadimi İlham Rəhimli isə Şövkət xanımın səhnəyə gəlişində Üzeyir Hacıbəyevin rolundan, İtaliyada ali təhsil almasında isə Hacı Zeynalabdin Tağıyevin göstərdiyi xidmətlərdən danışıb. Daha sonra tədbiri sənətşünaslıq üzrə fəlsəfə doktoru Vidadi Qafarov, Teatr Xadimləri İttifaqının məsul katibi Aida Qafarova, sənətşünaslıq üzrə fəlsəfə doktoru Nərminə Ağayeva çıxışları ilə davam etdiriblər.